Bakı Gənclər Mərkəzində miqrasiya könüllülərinin yeni layihəsi Gənclik İnkişaf Forumuna start verilir. Forumun ilk qonağı Dövlət Miqrasiya Xidmətinin rəisi 3-cü dərəcəli Dövlət Miqrasiya Xidməti müşaviri Vüsal Hüseynov olub. Əvvəlcə Ulu Öndər Heydər Əliyevin mərkəzdəki abidəsi ziyarət edilib, miqrasiya könüllüləri ilə birgə Bakı Gənclər Mərkəzi ilə tanışlıq olub. Forumda fərdi inkişaf strategiyaları mövzusunda çıxışlar olub. Bu bir gəncin inkişaf formu layihəsinin birinci yolu. Siz bu məsələlər barədə düşünməlisiniz. Yəni fərdi inkişaf formu və bu iş özü də çəkir bir layihə çərçivəsində dəvət edilmiş qonaqların iştirakı ilə gənclərin özlərinin müəyyən etdiyi mövzular üzrə səmimi sərbəst müzakirələr həyata keçiriləcək və bu müzakirələrin sonunda səslənən fikirlər, əldə edilən nəticələr ümumiləşdiriləcək və həm aidiyyəti dövlət qurumlarına təqdim ediləcək, həmçinin bu layihələrin təkliflərinin reallaşması üzrə tədbirlər həyata keçiriləcəkdir.